Salam, hər vaxtınız xeyir. Mən Həcər müəllimə. Bugün 21 iyul 2022-ci il tarixində biologiya fənnindən, yəni 4-cü qrup üzrə 2-ci cəhd imtahanı keçirilmişdir. Biologiya fənni üzrə sualların test tapşırıqlarının izahını vermək istəyirdim. Bir də bu günləri həmçinin müəllimlərin işə qəbul imtahanı keçirilmişdir. Müəllimlərin işə qəbul imtahanında isə növbəti belə deyək, video materialda danışacağam o haqda. İndi isə başlayaq biologiya fənnindən istifadə olunan test tapşırıqlarının həllinə. Birinci sual, həşəratların hansı dəstəsinin nümayəndələri malariya xəstəliyinin törədicilərinin daşıyıcısıdır? Bilirik ki, malariya xəstəliyinin daşıyıcıları anafilis cinsindən olan dişi ağcı qanadlardır. Bu isə iki qanadlar dəstəsinə aiddir. Yəni, doğru cavab variantı Y variantıdır. İkinci sualda nəfəs vermə zamanı havanın tənəffüs sisteminin keçmə ardıcılığını. Əgər bu nəfəs verirsə, demək ki, ağciyər alveolundan başlamalıyıq. Alveollardan sonra gələcək bronxlara, bronxlardan traxeyaya, traxeyadan qırtlağa, qırtlaqdan sonra burun boşluğu və beləliklə hava bədəndən xaric olacaq. Yəni, düzgün cavab variantımız olur B variantı. Üçüncü sualda bitkilərdə əsas kök toxumlu qıcıların yox olduğu dövrdə əmələ gəlsəydi, toxumlu qıcıların yox olduğu dövr triasa gedir. Trias artıq mezozoy erasındandır. Bu zaman paleozoy erasında nə olmazdı? Yəni, əsas kökü götürüb mezozoya qoysaq, paleozoyda nəyə rast gəlmərəm? Bilirik ki, əsas kök toxumdan əmələ gəlir. Əgər paleozoyda toxum yaranmasaydı, demək ki, burada əsas kökə də rast gəlməyəcəkdik. Ona görə doğru cavab olacaq toxum, yəni B variantı. Bu, üzərində izah etdiyim nümunə mənim şagirdlərimə aid olan nümunə deyil. Sadəcə telefonumda bir çox qruplarda varam deyə hər qrupdan sağ olsunlar. Çoxlu belə bu cür skrinlər göndərirlər. Mən də tapdığım şəkilləri birləşdirib belə bir PDF halına saldım. Və bunun üzərində izah etmək qərarına gəldim. Dördüncü sual, ifadələrdən hansı doğru deyil? X canlısı xarici mühitdən oksigen, karbon qazını azaldıb oksigeni artırır. Demək bu kimdir? Fototrofdur. Y canlısı xarici mühitdən yalnız oksigeni alır, karbonu xaric edir. Demək Y-də olacaq nə? Heterotrofdur. Hansı doğru deyil? Y konsumentdir, bəli konsumentdir. Çünki ancaq oksigeni alıb karbonu verə bilir. X fotosintez edicidir, bu da doğrudur. Y fotosintez edicidir, burada olmadı. Çünki yalnız oksigeni alıb karbonu verirsə, demək ki, bu artıq fotosintez edici deyil. Bu heterotrof tənəffüs edən, yəni xemosintez və yaxud da nə bilim, artıq yəni fotosintezici deyirlər buna. Çünki fotosintez yalnız oksigeni alıb karbonu vermir. Yalnız sözü olmasaydı, məsələn, bu fotosintezici ola bilərdi. Çünki fotosintez eləyən canlılar da onlar belə deyək, oksigenlə tənəffüs eləyib karbon qazını xaric edirlər. Bir dənə yalnız sözünə görə burada C variantı səhv olacaq. Yəni, Y fotosintezici deyil. 5-ci sualda sağlam insanın sidik axarları. İlk sidik sidik kisəsində daşıyır. Ümumiyyətlə, sağlam insanda heç vaxt ilk sidik sidik kisəsində toplanmaz. Son sidik bilavasitə xaric edir. Yox, bu sidik çıxarıcı kanal olacaqdı. Böyrək ləyənindən başlanğıc alır, bəli. Yalnız bir əsas bədən boşluğunda deyil. Həm qarın, həm çanaq boşluğunda yerləşir. Ona görə bu olmadı. Son sidik sidik kisəsində daşıyır, bəli. Böyrək piramidlərindən başlanğıc götürür, xeyir. İki əsas bədən boşluğunda qarın və çanaq boşluğunda yerləşir, bəli. Demək, böyrək ləyənindən başladı, son sidiyi daşıdı, bir də iki əsas boşluqda yerləşir. Doğru variant olacaq, B variantı. 6-cı sualda verilən xəstəliklərdən hansının törədicilərində yalnız 4 azot əsas növünə rast gəlmək olar? Hə, demək, bütün canlılarda həm DNT, həm RNT vardır. Ona görə də bütün canlılarda 8 növ nukleotid, 5 növ azot əsasının hamısına rast gəlmək olar. Yalnız viruslarda bu belə deyir. Onlar ya DNT tərkibli, ya RNT tərkibli olurlar. Demək ki, 4 növ azot əsası varsa, bu ya DNT-dir, ya RNT-dir. Yəni, söhbət virusdan gedir. İkisi birlikdə deyil. O zaman biz viruslara aid olanı seçəcəyik. Yəni, qızılca, qrip, bir də çiçək. Düzgün cavab variantı olacaq D variantı. 7-ci sualda
Demek burada dalaycı hüceyrənin şekli təsvir olunub. Burada tumurcuqlanmazsa, burada isə cinsi çoxalmaz təsvir olunub. Bizdə isə soruşulan variantlar, baxın, yəni cavab variantlarımız burada verilib. Demek birinci isə tumurcuqlanmadır. Regenerasiya prosesini həyata keçirilən hüceyrlərdir. Bəli. Bir də digər hüceyrlərə başlanğıc verən hüceyr, yəni aralıq hüceyrlərin hesabına burada tumurcuqlanma getdi. Bu doğrudur. İkinci, allel genlər cütü olmayan hüceyrlərdir. Cinsi hüceyrlər haploid olduqlarına görə onlarda allel genlər cütü olmaz. Bir də haploid xromosom yığımına malik olan hüceyrlərdir. Yəni 2-5 də bura getdir. Üçüncü şəkildə təsvir olunan dalaycı hüceyrdir. Bu isə zəhərlə doğulub kapsula həssas tükcüyü olan hüceyrlərdir. Yəni düzgün cavab variantımız C variantı. Hansı sümük əzəllər sümüklərə birləşir? Bağırsaq divarında yerləşən əzəllər sayı əzəllərdir. Heç bir sayı əzələ sümüklərə birləşmir. Yəni, bir olan variantları çıxsaq, məsələn, B ilə Y çıxdı. Çeynəmə əzəlləri, bəli, bu çeynəmə əzəlləri çənəni hərəkətə gətirdiyinə görə sümüklərə birləşir. Mədə divarında olanlar yenə sayı əzəllərdilər ki, bunlar da sümüklərlə birləşmə əmələ gətirmir. Mimiki əzəllər bir ucu dəriyə, bir ucu sümüyə birləşir, dərini dartır, yenə sümüyə birləşmişdir. Qan damarının divarında yerləşənlər yenə sayı əzəllərdilər. Bunlar da heç bir sümüklə birləşmə əmələ gətirmir. Tükü qaldıran əzəllər yenə sayı əzəllərdir. Və qabırğa arası əzəllər qabırğaların arasında, yəni iki sümüyün arasında yerləşir. 2, 4, 7 doğru cavab variantımız olacaq A variantı. 9-cu sualda yaşamaq uğrunda mübarizənin hansı forma və ya formaları üçün parazitizm səciyyəvi ola bilər? Hə, parazit varsa biri sahib, biri parazit olacaq. Deməli, bunlar fərqli-fərqli növlərə aid olmalıdır. Çünki öz növündə parazitlik etməyəcək. Nə də əlverişsiz mühitdə parazitlik etməyəcək. Ona görə düzgün cavab variantı olacaq. C variantı. 10-cu sual çox rahat suallardan biridir. İşıq göstərir, qapalı bir qabdır, şüşə qabdır. Qaz qabarcıqları yaranır. Çünki burada işığın təsirindən oksigen əmələ gəlir. Su vardır və yaşıl bitki vardır. Və deyir ki, təcrübədə hansı faktorun dəyişməsi çıxan qaz qabarcıqlarının miqdarına təsir etməz. Şüşə qabın həcmini dəyişsəm, dəyişməsəm bu proses üçün fərq eləməz. Çünki prosesin, yəni fotosintezin gedişinə suyun temperaturu, işıq şiddəti, yarpaq sayı, karbon qazının miqdarı bunlar təsir edən faktorlardır. Amma qabın həcmi burada rol oynamır. Ona görə düzgün cavab olacaq A variantı. 11-ci sualda yalnız 2 evli bitkilər qeyd olunub. Söyüd 2 evlidir, qovaq 2 evlidir, qardalı 1 evlidir, xiyar 1 evlidir. Burada da xiyar var çıxırıq, burada da xiyar var çıxırıq. Doğru variant olur qovaq, söyüd, gicirkən, hətta var idi cilin bəzi növləri, bunlar da olacaq 2 evli bitkilərə misallar. 12-ci sualda bakteriyalar üçün səhvdir. Bütün bakteriyalar DNT və RNT-yə malikdir. Nəinki bütün bakteriyalar, bütün hüceyrəvi quruluşa malik olan canlılar. Bütün bakteriyalar plazmatik membran malikdir. Nəinki bakteriyalar, bütün hüceyrəvi quruluşa malik olan canlılarda plazmatik membrana rast gəlir. Bütün bakteriyaların mitoxondriləri yoxdur. Bəli, bakteriyalar prokaryot olduqlarından onlarda membran quruluşuna malik olan heç bir orqanoid yoxdur. Bütün bakteriyaların sitoplazmasında ribosom var. Nəinki bakteriyaların, bütün canlı hüceyrələrin sitoplazmasında ribosomu vardır. Bütün bakteriyalarda xlorofil var? Yox. Çox az qisim bakteriyalar rəngliklər xlorofilə malikdir. Məsələn, qırmızı bakteriya, yaşıl bakteriya, siyanı bakteriya bunlarda var idi. Ona görə bizdən də səhv variantı istədiyinə görə doğru olacaq Y variantı. 13-cü sual, hansı orqan həm böyük, həm də kiçik qan dövranının baş verdiyi bədən boşluğunda? Kiçik qan dövranı ancaq döş boşluğunda baş verir, yəni ağciyərlərə gedib gəlir. Eləcə də böyük qan dövranı bütün əsas bədən boşluqlarında hamısından keçdiyinə görə doğru cavab variantı olacaq Y variantı. 14-cü sualda, akvariumda əlverişsiz şəraitdə Ulotrix'in 4 zigotunun əmələ gəlməsində iştirak edən qametlərin qamçılarının sayı. Hə, buracan oxuduq, dayanaq. Qametlərin qamçıları, Ulotrix'in qametləri 2 qamçılıdır. Bir zigotu 2 qamet əmələ gətirir, hərəsində 2 qamçı olan deyilir 4 qamçı. Amma 4 dənə zigot olduğundan 4-ü 4-ə vuracam, eləyəcək nə? 16 dənə qamçı. Yəni sayının söhbət buradan gəlmişdik. 16-dan gedirdi. Əlverişli şəraitdə xlamidomonadanın 4 zigotunun
zigotundan əmələ gələn, bir zigotdan 4 dənə xlamidomon da əmələ gəlir. 4 zigotdan 16 dənə xlamidomon da əmələ gəlir. Və hər birində 2 dənə qamçısı var. Eləyəcək neçə qamçı? 32 qamçı. Birinci tərəfin ikinci tərəf olan nisbətini istəyir, o da eləyəcək D variantı. Yəni, 1-in 2-yə olan nisbəti. 15-ci ada dovşanının qametinin xromosom sayı 22-dir. Bu xromosomlardan 21-i necə adlanır? Qamette X-ə demək qametin autosom xromosomundan danışacaq. 22-cisi bunun olacaq cinsi, 21 dənəsi olacaq nə? Autosom. Düzgün cavab variantı D variantı qametin autosom xromosomları adlanır. 16-cı sualda şəkildə təsvir olunan üzüm maddələr hansı monomerlərdən təşkil olunub? Burada demək amin turşular zülal təsvir olunub və nukleyen turşusudur. Bu isə amin turşularından və nukleotidlərdən ibarətdir. 17-ci sualda mətndə buraxılmış sözlərin ardıcıllığını müəyyən edin. İnsanın göz almasının ən daxili qişası olacaq nə? Torlu qişə. Bu qişada görmə reseptorları yerləşir. Özdə nə? Görmə reseptorları olacaq çöpçüklər. Qaranlıqda görməni təmin edir. Görmə sinirinin çıxdığı yerdə görmə reseptorları olmur və bura adlanır kör ləkə. Yəni 2, 3, 6 doğru variant olacaq C variantı. Kol bacıqlarda reseptorlar da sadəcə onlar görməni təmin etmir, rəng seçməni. Ona görə biz yəni burada çöpçükləri götürürük. 18-ci sualda Eyler Venn diaqramına əsasən uyğun bəndi müəyyən edin. Sarımtıl çiçəkli söyüd, bir də adi şam bitkisi verilib. Sarımtıldırsa demək bu erkəkçiklidir. Və burada olacaq erkəkçik, dişicik anlayışı ancaq örtülü toxumlara aiddir. Bax, bir dənə diqqətinizi bura çəkim. Erkəkçik, dişicik anlayışı örtülü toxumlara aiddir. Yəni, erkəkçik var desə, bu olacaq söyüd bitkisinə. Yəni, burada erkək qamet var desəydi, məsələn, adi şama və yaxud da ikisinə də aid etmiş olardı. Yəni, ortaq xüsusiyyət götürmək olardı. Ona görə erkəkçik var deyirsək, demək bir olacaq A. İkinci, ontogenez zamanı iki cür xromosom dəstli hüceyrələri olur. İki cür xromosom dəstli hüceyrələri olursa bu kim ola bilər? Hər ikisinə aid etmiş olacaq da, yəni həm haploid, həm də diploid xromosom dəstinə malik hüceyrələr olur. Yəni, 3-ə aid olacaq B. İki evli bitkidir. İki evli bitki aiddir, söyüd iki evlidir, çünki sarımtıl çiçəkli olanlar erkəkçikli, yaşıl olanlar dişicikli idilər. Və tozlanma baş verir, yenə də tozlanma baş verəcək kimdə? Adi şamla sarımtıl rəngli çiçəyi müqayisə eləsək, söyüdün sarımtıl çiçəklərində tozlanma baş verməyəcək, çünki o erkəkçiklidir. Ona görə tozlanma baş verəcək adi şamda. Və salam, iki qat mayalanma baş verir. Bunların heç birində iki qat mayalanma baş verməyir. Çünki bu erkəkçiklidir, bu isə haploid xromosom dəstli, yəni bunda endosperm olur deyə, onlarda iki qat mayalanma baş vermir. Ona görə A, C, 2-yə D, 3-ə B doğru variant olur. Hə, düzgün yazıb Y variantı. Sonra 19-cu sualda seleksiyaçılar tərəfindən yetişdirilən hansı canlılarda qametlərin saflığı fərziyyəsi pozulmamışdır? Qametlərin saflığı nə zaman pozulmur? Onlarda poliploidlik müşahidə olunmazsa. Qametlərin saflığı, bax, bu deməkdir. Məsələn, belə deyək də, əgər poliploid canlıdırsa, onun qameti artıq bir neçə dəst xromosoma malik olduğuna görə onlarda poliploidlik, yəni qametlərin saflığı hipotezinə rast gələ bilmərik. İndi burada verilənlərin içərisindən baxaq. Astavrovun yetişdirdiyi tut bitkisi. Astavrov tut bitkisinin poliploid formasını əldə eləmişdi. Poliploid lifardi demək birdə pozulub. Miçirinin yetişdirdiyi Belfrer kitayka alma sortunda burada sadəcə olaraq bunları hibridləşdirmişdi. Daha sonra calaq eləmişdi. Ona görə də burada yəni xromosom dəsti artırılmamışdır. Yəni ikini burada götürmək lazımdır.
2. Kalmak içerisinde garam alt cinsinde yine de poliploidlik hayvanlarda tətbiq olunmur. Ona göre bunu da götürürük. Döllü tirtikalde, aha, bak burada döllüdürsə demek ki burada poliploidlik tətbiq olunub ki bu döllüdür, bunda olmaz. Berkshire Askanya'da tətbiq olunmayıb, çünkü poliploid değildi. İlyas Kerimoğlu Abdullayev tarafından tut bitkisinin poliploid formaları alınmıştı. Burada da demek ki poliploidlik olduğuna göre, yani bunlarda da gametlerin saflığı hipotezi pozulmuş olacak. Yani düzgün cevap olacak 2, 3, 5 cevap variantlarının içerisinden B variantına uygun gelir. 20. sualda sağlam kadın organizminde en az sayda əmələ gələ bilər. En az sayda əmələ gələcək burada zigot. Çünkü yani zigot baş veribsə demek ki hamilelik yaranıb da. Hamilelik baş verib. Ama bu şagird burada yetişmiş yumurta hüceyrəyə götürüb. Bu ay başı deməkdir. Bu daha çox sayda baş verir. Nəinki zigotun əmələ gəlməsi. Ona göre doğru variant olacak. Burada A variantı. 21. sualda yetkin insanın bir günde C vitamininə olan minimal tələbatı, yəni 50 mg, B vitamininə olan minimal tələbatından, yəni B2 vitamini minimal, ümumiyyətlə tələbatı 2-3 mg idi. Minimal tələbat dediyinə göre 2 mg'dan götürük. Neçə dəfə çoxdur? 50'ni 2'ye bölende 25 dəfə, yəni düzgün cevap variantı Y variantıdır. 22. sualda iki qan dövranına malik heyvanların yalnız bir sinfinə aid olan əlamətdir. İki qan dövranına malikdir balıqlardan başqa digərləri, suda qurda yaşayan sürünən quş məməli. Yalnız bir sinfinə aiddirsə, bu tipli test tapşırığı DİM test toplusunda da var idi bir neçə dənə. Postembriyonal inkişaf dövründə hiss orqanlarının sayının azalması ancaq qurbağalara xasdır. Yəni suda qurda yaşayanlara, digərlərində isə bir neçə sinifdə rast gəlmək olar. Ona göre düzgün cevap variantı olacak. D variantı. 23. sualda A canlısı B ve C canlısından nəylə fərqlənir? A canlısı quşdur, B canlısı məməlidir, C canlısı sürünəndir. Demek ki, ontogenezdə qəlsəmə yarıqlarının olmasına göre bunların hamısında ontogenezində qəlsəmə yarıq olur. Yəni bu xordallar tipində olan bir xüsusiyyət idi. Buna göre deyə bilmərik. Ürək boşluğunda iki növ qanın olmasına göre hamısının ürək boşluğunda iki növ qan var idi. Bilirik timsahlarda da ara kəsmə tam olduğuna göre ürəyində iki növ qan var idi. Ontogenezdə xordanın olmasına göre yenə də oxşardır. Üçündə də ontogenezdə xordaya rast gəlinir. Pəncə lüləsi ancaq quşlara aiddir. Daxili mayalanma bu məsələn yumurta qoyanlarda bir də məsələn məməllərdə bu üçündə də var idi. Ona göre bunu götürə bilmərik. İki qat tənəffüsün olmasına göre bu da yalnız quşlara xasdır. Yəni 23-cü sualda düzgün cavab olacaq 4-6. Quşlar digərlərindən fərqləndirdi. 24-cü sualda xərçəng şişik hüceyrələri normal hüceyrələrdən fərqlənir. Keyfiyyət tərkibinə görə xeyr, yəni bunlar da normal bir hüceyrələr də sadəcə onlarda bölünmə daha sürətli gedir və qeyri tam bölünür. Yəni düzgün bölünmə getmir. Daha çox şəkər istifadə etməsinə görə bəli, daha çox şəkər istifadə edirlər. Çünki sürətli və nizamsız olaraq bölünürlər. Nüvələrinin ya çox böyük ya da çox kiçik olmasına görə. Hə, buna görə fərqlənəcəklər. Çünki xərçəng hüceyrələri, şiş hüceyrələri ümumiyyətlə sürətli və nizamsız bölünür. Məsələn, blastomerlər sürətli bölünür, amma nizamlı bölünürdülər. Onlarda nüvələri böyük və ya kiçik deyildi. Fərqli, ölçücə bir-birlərindən fərqlənmirdilər heç biri. Sürətli və nizamlı bölünürdülər. Xərçəng isə sürətli və nizamsız bölündüyünə görə üçü də götürməli olacağıq burada. Nəzarətli bölünmə, xeyr, xərçəng nəzarətsiz bölünməkdir. İlk yarandığı yerdən yayılaraq digər yerlərə rişələr atmasına görə bəli, xərçəng hüceyrələri, yəni metastaz əlamətləri olur onlarda. Ona görə 2, 3 və 5-ci cavablar doğru olacaq. 25-ci şəkildə sarımsaq təsvir olunub. Sarımsaq bitkisinin bir çiçəyindəki ABS-ni hesablayaq deyir. Tamam, hesablayaq. Erkəkçiklərin sayı sarımsaq zambaq çiçəklərə aiddirlər, zambaq kimlərə. Bunlarda C6, Y6, D1 düsturu şagird doğru qeyd edib. Erkəkçiklərin sayı 6'dır. Dişiciyin sayı 1'dir. Çiçək yanlığındakı yarpaqcıqların,
Yani bu çi 6 var ha. 3 üstə gəlsin 3 kimi idi də, düzdür mü? Yani bunun 3 dənəsi yarpaqçıqları idi. O zaman yazıram 3 üstə gəlsin və daxildə düzülən erkəkçiklərin sayı. Zambaqlarda erkəkçiklər 2 cərgədə düzülürdü. 3-ü 1 cərgədə daxildə, 3-ü 1 cərgədə xaricdə. Yani bizdə də kim istəyir daxildə düzülən istəyir. Fərq eləməz də hər ikisinin sayı zaten 3 eləyəcəkdi. Bu da eləyəcək nə? Çəkyanlı yarpaqçıqlarının və daxildə düzülən erkəkçiklərinin sayı 3-3 eləyəcək 6. Həmən düzgün qeyd eləmədim burada. Əslində çəkyanlı yarpaqçıqların sayı Ç6-dır. Burada 3-3 yazdım, götürmədim ama. Demək 6 üstə gəlinsin 3 eləyəcək 9. Yəni çiçək yarpaqları ilə daxildəki erkəkçiklərin sayı 3 idi. Bu da elədi 9. Və bizdən ABC-nin cəmini istəyir 9, 1, bu da 6. Nə idi? Düzgün cavab olacaq 16. Yəni bu şagird 19 hesablayıb necəsə. 16 eləyir. 26-cı sualda şəkildə verilmiş ürək quruluşunun aid olduğu sinfin nümayəndələri üçün xarakterik deyil. Bax, sol mədəcikdən sağa orta çıxıb. Demək ki, bu kimdir? Quşlara aiddir. O zaman quşlara aid olmayan əlamətləri. Sidik kisəsinin olmaması quşlarda var. Yəni, belə bir şey sidik kisəsi aid deyil onlara. İkiqat tərəfisi onlarda aiddir. Hər gözdə 3 göz qapağının olması aiddir. Çin quşağında 4 ədəd. Onlarda 2 körpü, 2 kürək, 2 qarğı sümüyü vardı. Yəni 6 dənə olmalıydı. 4 aid deyil bura. Sol aorta göğsünün elə şəkildən də görürük. Sağ aorta göğsü çıxır. 4, 5. Qulaq seyvanına malik eşitmə. Qulaq seyvanı deyil, xarici qulaq keçəcəyi var idi bunlarda. 4, 5, 6 bura aid deyildi. Yəni düzgün variant olacaq 4, 5, 6. 27-ci sualda, 27-ci sualda biraz bunu yığsam əgər çox pis düşüb əslində oxumağa çalışacağım. Birinci təsvir olunan öküz solitirdir, ikinci insan asqardidir, üçüncüsü qaraciyər sorucusudur. Biz burada verilənləri üstündə yazmağa çalışaq. Demək, birinci də deyir geohelmitdir. Geohelmit kim olacaq? İnsan asqaridə 2-yə A aiddir. Yetkin fərd sahibin bağırsağına 4 ədəd əzələli sormacla yapışır. 4 ədəd əzələli sormac öküz soliterinə aid idi. Aralı sahibi kirpikli sürfə mərhəsində də aral sahibinə, üzr istəyirəm, kirpikli sürfə mərhəsində daxil olurdu. Bu olacaq qaraciyər sorucusu. Qara mal parazitin əsas sahibi ola bilər. Qara mal qaraciyər sorucusunun əsas sahibi idi. Nədir bu? Qara mal parazitin aralıq sahibidir. Öküz solitərinin aralıq sahibi qara mal idi. Əsas sahibi insan idi. Yəni doğru variant olacaq 1B, Y, 2A, 3C, D. Və beləliklə gəldik situasiyaya. Spermatogeniz prosesinin sonunda bütün hüceyrələri eyni cinsiyyət xromosomuna malik olan canlının gametogenez prosesini əks etdirən sxem verilmişdir. Baxın, şərtə bir də diqqətlə baxın. Bütün hüceyrələri eyni cinsiyyət xromosomuna malik olan bütün cinsiyyət spermatogenezdə əgər eyni cinsiyyət xromosomu varsa, demək ki, bu artıq erkək homogametlər olacaq. Yəni, erkəkləri XX olanlar olmalıdırlar. Spermatogenez prosesi verilmişdir. Bu sxem borlu sümüklərə malik olan onurğalıların hansı sinifinə aid etmək olar? Bəzi şagirdlərdə gördüm, burada məməllərdə qeyd ediliblər. Axı, məməllərdə spermatogenezdə X, Y var. Burada isə şərtdə bizə nə deyir? Bütün hüceyrələr eyni cinsiyyət xromosomu olsun. Ona görə də 28-də olacaq sürünən bir də quşlar. Cavab vərəqindəki cədvəl tamamlayın. Düzdür, bu cədvəldən mənim xəbərim yoxdur. Amma orada belə bir şey istəyirmiş, səhv eləmirəmsə. Hansı mərhələdə bir xromatidli xromosomlar qütblərə çəkilib? Yəni, bu şəkil üzərindən verilən. Bu olacaq bir xromatidli xromosomlar A-da mitoz getdiyi üçün. S-də isə meyozun ikinci hissəsi baş verdiyi üçün. Yəni, A və S uyğun gələcək 29-cu suala. 30-cu sualda deyir ki, C mərhələsinin sonunda, yəni C mərhələsi nə idi? Meyozuydu. Meyozun sonunda Y xromosomlu qametlərin sayı. Birinci verilənləri yazıram. Bax, Y-in qametindən bir dənədir.
X xromosomlu yönləndiricilərin isə X-in yönləndirici isə 5 dənə idi. Və deyir ki, neçə hüceyrə daxil olub, neçə yönləndirici cisimcik Y xromosomunu daşıyır. Belə bir düsturumuz var idi. Başlanğıc hüceyrə üstə gəlinsin birinin qameti bərabərdir digərinin yönləndiricisinə. Mən indi bu şərtimizə görə Y-in qameti X-in yönləndiricisi. Məsələn, sizdə verilsəydi X-in qameti Y-in yönləndiricisi fərq eləməzdi. Yəni, başlanğıc hüceyrə üstə gəlsin birinin qameti digərinin yönləndiricisinə bərabərdir. Buradan başlanğıc hüceyrə nəyə bərabər olacaq? Yəni, başlanğıc hüceyrənin üstə 1 gəlmişəm, eləyib 5. Demək, başlanğıc hüceyrəm neçə imiş? 4 imiş. Demək, 4 dənə hüceyrə daxil olar. Bax, bu hissəni tapdıq. İndi keçək bunun digər hissəsinə. 4 hüceyrə daxil olubsa meyoza, meyozun sonunda 1 hüceyrədən 4 əmələ gəlir. 4 hüceyrədən 16 əmələ gəlir. Bu 16-sından isə 8 dənəsi X xromosomu daşıyacaq, 8 dənəsi Y xromosomu daşıyacaq. Və dişi üçün ki, heterogametdən gedir söhbət. Mənim cəmi 8 dənə Y-im var. Bunun biri qamettdirsə, yerdə neçəsi qalar? 8-dən çıxaran biri olacaq nə? 7 dənə Y-in nə olacaq? Yönləndirici cisimciyi olacaq. Yəni, qeyd elədiyimiz variant oldu nə? Başlanğıc hüceyrə sayı 4, Y yönləndirici cisimciklər malik olan hüceyrə sayı isə olacaq 7. Belə, əziz abituriyentlər, hər birinizə uğurlar arzulayıram. İnşallah ki, nəticələriniz yaxşı olacaq. İnşallah ki, arzuladığınız ali məktəbdə ali təhsil almağa nail olacaqsınız. Əvvəlcədən yaxşı yazanları ürəkdən təbrik edirəm. Zəif nəticə göstərənə isə demək istəyirəm ki, üzülməyin, heç də hər şeyin sonu deyil. Daha da güclü, daha da səylə çalışıb, siz də istədiyiniz nəticəni əldə edə bilərsiniz. Məndən bu qədər. Sağ olun.